Oha. Beləliklə, diqqət, sual. Oba. Keçmişimi sorğulamağa heç kimin haqqı yoxdur. Sənin kənarda bir ailə var. Ayıb olsun mənim. Sən qan axtarırsın, qisas axtarırsın. Anamın da belə xəbəri yoxdur. Bir oğlum bilir. Ya mən beləyəm. Heç nəyə dəyişə bilməzsin. Cavab monitorda. Ha, bu nə idi? Görəsən mən səni harda itirdim? Başqa qadınların ocağından mı? Xoşbəxt o insandır ki, o ağlaya bilir. Mən verməz sefrə, amma deyirəm də, olan bir şey. Onun sirrində.